Şahbuz rayonu ərazisində yerləşən su anbarında meyit aşkarlanıb. Bu barədə APTV-yə Naxçıvan Fövqəladə Hallar Nazirliyindən bildirilib. Dərhal hadisə yerinə Nazirliyin xüsusi riskli xilas etmə xidmətinin xilas ediciləri cəlb olunub. Meyit xidmətin sularda xilas etmə bölməsinin dalğıc xilas ediciləri tərəfindən qayıq vasitəsilə su anbarının nəqliyyat vasitəsinin yaxınlaşa biləcəyi sahilinə keçirilib və aidiyyatı üzrə təhvil verilib.